أعوذ بالله من نفسي ومن الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد اللهم صل على محمد وآله الطيبين الطاهرين المكرمين المنتجبين واللعن على أعدائه أعداء الله ومنكر فزائلهم أجمعين من الآن إلى لقاء يوم الدين أما بعد رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي بحق الزهراء وأبيها وبعلها وبنيها والسر المستودع فيها حمدك اللهم نعم المولى ونعم الهادي ونعم الوكيل نحمده ونستعينه ونستغفره ونتوب إليه الحمد لله الذي جعلنا من المتمسكين بولاية علي بن أبي طالب عليهما السلام شكر olsun Allah'ın sonsuz lütfuna, Allah'ın minnetine, Allah'ın rahmet ve mağfiretine ki Allah bizi böyle bir gecede Hazreti Zeynep'in Mevlud günü ilə münasibəti ilə bir arada cəm elədi və bizi Hazreti Zeynəb məktəbini tanımağa və onun barəsində mərifətimizin artmağı üçün çalışmağa müvəffəq elədi. Allah Muhammed Ali Muhammed'in hörmətinə xatir rəhmətindən verdiyi bu neymətləri günahlarımıza görə əlimizdən almasın. Amin. Allah Muhammed Ali Muhammed hörmətinə xatir dünya müsəlmanlarına Hazreti Zeynəb məktəbin aşina eləsin. Amin. Baxın, Hazreti Zeynep'in barəsində tarixi ilə o qədər illərdir ilə hamı tanışdı və möminlər bu barədə çox eşidiblər. Mən elə bəzi təzə gələn qardaşlar üçün qısaca bir kəlmə deyim, bir dənə Hazreti Zeynep'in həyatından bir dənə məsələni deyib inşallah təmbəl kəlam edirəm sözümə. Hazreti Zeynep salamullah əleyhə, Hazreti Peyğəmbərin nəvəsi, Hazreti Əmir Əl-Müminin qızı, Hazreti Fatimə-i Zəhranın qızı, İmam Həsən ilə İmam Hüseyn ağanın bacısıdır. Çünkü kısaca tanıştığı elə bilirəm kifayət eləyir. O bəzi bilməyən qardaşlar üçün mən onu təbərrükən dedim. Hazreti Zeynəbin bir dənə həyatı, əgər dünya müsəlmanları üçün bir məktəb olaraq tanışlansa və aşlansa və cəmiyyət arasında vüsət tapsa, genişlənə bilsə, dünya və ahirət insanlar rifah içində olarlar. Misalını da deyirəm, baxın, Allah hər bir məsumun həyatın və onun sərməşqi, onun nümunəsi və ulğusu hər bir zamanda olan, yox, növbəti zamanda olan imamın məktəbi üçün sabit qədəm olmaq üçün yeganə vəsilədir. Həzrət İmam Hüseyn ağanın məktəbi insanlar üçün Həzrət İmam Səccadın məktəbi ilə tanışlıqdır. Və o məktəb keçmişdə qalan məktəbin təsdiqatıdır. Hər bir müsəlman özündən qabaqçı, öz dövründən qabaqçı imamətin həyatı, ondan sonraki imamətin həyatı üçün və onu ilə yaşamaq üçün yeganə bir vasitə və vəsilədir. Baxın, imamətin həyatı bir tərəfə, Həzrəti Zeynəb səlamullah əleyhanın məktəbi elə bir məktəbdir ki, Həzrəti Zeynəbin məktəbi insanlar arasında aşlansa və insanlar arasında düz tanışdıqla yaşansa, Həzrəti Zeynəb məktəbi, yəni 12-ci imamın intizarını çəkənlərin sabit olub o məktəbdə həqiqi əhli intizar əhlindən olmalarıdır. Diqqət eləyin məsələyə. Baxın, Həzrəti İmam Hüseyn ağanın tarixində nə qədər insanlar İmam Hüseyn ağanın məmləkətlərinə gəliş üçün dəvətləri var idi. Özdə təklif deyildi, ya təkid idi hamısı. Bir var İmam Hüseyn ağanın öz məmləkətlərinə dəvət eləyib təklif eləyələr. Bir də var İmam Hüseyn əleyhissalamı təklif eləmirdilər, təkid eləyirdilər. Həzrət Əmir Əl-Müminin beyyət məsələsi, bilirsiniz, xilafət məsələsi. Bir zamanda Həzrət Əmir Əl-Müminə bu təkliflər idi. Ki, 3 sənə xəlifədən sonra təklif eləmişdilər ki, gərək sən xilafəti öz öhdəçiliyinə götürəsən. Amma Həzrət Əmir Əl-Müminin heç təkliflərin heç birini qəbul eləməmişdi. Amma nəticə itibarında o təkidlərdən sonra Həzrət Əmir Əl-Müminin xilafətin götürməmək məsuliyyəti qalmamışdı. Gərək idi qəbul eləyə.
Düz diye bir mesele çıkır buradan. Eğer bir imam insanların teklifine reddiye verse ve insanların ihtiyacını o teklifte ödemese, nauzu billah, məsuliyyətinə nauzu billah, ələ yazı billah, fikrən deyirəm mən bunu. Nəinki isbatən demirəm mən bunu. Fikrən deyirəm. Bir imam əgər insanların təklifini qəbul eləməyib, onların həyat prinsiplərini, onların yaşayışına əgər bir ulğu olaraq, nümunə olaraq həyat tərzin, proqramın təyin eləməsə, məsuliyyətini düz icra eləməyib. Ama Hazreti Emir el-Muminin öz xilafeti dövründe bazı təkliflere reddiyesi neydi? İnsanlar azad seçimle Hazreti Emir el-Muminin xilafetini kabul etsinler. Ta o hedde kadar ki bunlar təkidata gelsinler ki doğrudan Hazreti Emir el-Muminin məktəbin kabul edirlər yoksa yok. İmam Rahil Rahmetullah Aleyhin ustadı mərhum Ayetullah Hayri dünyadan köçəndə heç bilirsiniz de cenaze namazına gelmemişti. Mən o misalı bir dəfə demişdim ha. Teşekkür. Mərhumun cenaze namazına bilirsiniz nə səbəbdən gelmemişti. Ve müəyyən o məhrəmlərinə, yaxınlarına da bir dənə sir vermişti. Ki bu sirri saxlayın, lazım olanda açarsınız. Bizim aramızda bu məsələ bir sir olarak hələ ki qalsın. Dedi, baxın, mən o cenaze namazında iştirak eləməsəm, bir çox nifaq əhli, münafiqlər ki istəyəcəklər, arada bir nifaq salalar, deyəcəklər ki elə gözləyirmiş ustad dünyadan köçsün, onun məsuliyyətini bu icra eləsin. Bu sözü deyəcəklər, amma biləsiniz, mənim əsli hədəfim budur ki, mən niyə mərhum Ayetullah Hayrinin cənazə namazında iştirak eləmirəm? Çünki insanlar Ayetullah Hayridən sonra hamısı mənə yüz gətirəcəklər. Mənim bu hökumətin idarəçiliyində məni istəyəcəklər rəhbər kimi. İstəmirəm mən o insanların, belə deyim də, o Həzrəti Əmirəl-Möminin küfərlər barəsində bir tarixi cümləsi var. Pambığa bənzir bunlar. Tez yanırlar, tez də sönürlər. Yəni insanların bu tez yanıb, tez sönən halətində istəmirəm mən onların idarəçiliyini öhdəmə götürəm. Qoyunəh bunlar ayıq bir fikirlə, sağlam düşüncə ilə bunu qəbul edirlər, yoxsa eləmirlər. Bu səbəbdən mən istəmirəm cənazə namazından sonra hamısı rəy verələr ki, mən hökumət işlərini öz öhdəçiliyimə götürəm. Və belə əz qəza hadisə də o cür oldu. Ki bir qrup dedi, belə buymuş da bunun ustadına qoyduğu hörmət ki, neçə illər dərs təhsilini alıb, neçə illər dizinin, belə deyim, qarşısında əyləşib, diz vurub, dərs alıb, axırda da heç ustadının cənazə namazına gəlmədi. O, həmən o sir saxlayanlar gəldilər, mərhum İmam Rahilin o sözünü dedilər ki, bu kişi bu məqsədə gəlməmişdi bura. Hazreti Emir el-Mumin istəmirdi bunlar elə o cür haya düşüb gəlib onun rəhbərçiliyini qəbul eləsinlər. Yəni bunlar hamısı bir təklif yox, təkid halındaydı ki sonradan qəbul elədi. İşim yox da mənim o tarixlə. Məhəlli şahidim var onu deyəm. Hazreti İmam Hüseyin ağanı da o cür təkid eləmişdilər ki gəlsin Kufə şəhərinə. Amma nəticə itibarında elə təklif eləyən, təkid eləyənlər İmam Hüseyin ağanın qatili oldular. Hazreti Zeynəbin həyatı insanların zamana imamına bir dəvətidir. Zamana imamına bir dəvətidir. Və elə bir dəvət ki, xəyanəti olmayan bir dənə dəvətdir. Niyə xəyanəti olmayan bir dəvət? Bir dənə hədisə nisbət mən bu sözü dedim sizə. Əyimmədən bir dənə hədis var. Əyimmə Ətar əleyhümussalam buyururlar. Xəyanət əhlinin vücudunda gərək bu günah baş verə, sonra əhli xəyanət olalar. O da iffət və ismətsizlik aradan aparan günaha mürtəkib olalar. Hazreti İmam Sadiq əleyhissalam Hazreti Zeynəbin barəsində deyir, iffət və ismət məktəbinin banisidir. Yəni Hazreti Zeynəb insanları beyyətə və xəyanəti olmayan beyyətə bir dənə təklifdir, çağırışdır. Əhli intizar, yəni İmam Zamanın intizarın çəkənlər kim? Hazreti Zeynəb məktəbin yaşayan. Ki o için başa düşdü Hazreti Zeynəb nə məqsədə Kərbəla hadisəsinin şahidi olub, amma müxalifi olmayıb. Özə baxın, Hazreti Zeynəbin barəsində bir dənə məqam deyəcəm. Heç bir imam da bunu görməyib. Nəuzubillah, məqsədimiz onun imamətdən ali bir keyfiyyətə malik olduğu deyil ha, məsumların məqamı, mənziləti tamamı fərqlidir. Bu düşüncə sağlığımızda deyil bizim. Əqidəmiz də bu deyil. Həzrəti Zeynəbin bir dənə gördüyü iş var, bir dənə gördüyü həyat var, bir dənə tarixi var ki, heç bir imam görmüyor.
Hazreti Peygamberin dünyadan köçməyin görüb İmam Ali ilə Hazreti Zəhra ilə Hazreti İmam Həsən ilə Hazreti İmam Hüseyn ilə. Yaxşı. Hazreti Əmir Əl-Möminin dünyadan köçdü. Onu da gördü. Hazreti Zəhra dünyadan köçdü. Onu da şahid oldu İmam Ali ilə, İmam Həsən ilə, İmam Hüseyn ilə. İmam Ali də dünyadan köçdü. Şahid oldu İmam Həsən ilə, İmam Hüseyn ilə. İmam Həsən də dünyadan köçdü, şahidi oldu İmam Hüseyn ilə özü ilə. İmam Hüseyn də dünyadan köçdü, şahidi oldu özü ilə Həzrəti İmam Səccadla. Heç kim bu qədər tarixdə müsibətin şahidi olmayıb. Hamısının müsibətinə bu şahid olub. Amma heç Həzrəti Peyğəmbər aləmi dünyada bir mənada deyirəm, əlbəttə işim yoxdur imamətin mövzusu ilə. Həzrəti Zeynəbin şəhadətinə şahid olmadılar. Ki Allah bunu hamısından fərqləndirib buna xüsusi bir dəyər verib. Xüsusi bir dəyər verib bu xanıma. Bu xanım bu qədər müsibət görən halda Allah rəhmət eləsin Şəhid Murtaza Mütəhərriyə deyirlər, hamı Həzrəti Zeynəbin məzlumiyyətindən danışır. Ki Həzrəti Zeynəb bu qədər qamçılandı, bu qədər zülmə məruz qaldı, amma heç kim Həzrəti Zeynəbin heç şücaətindən o qədər danışmır. Həzrəti Zeynəb məzlumiyyəti ilə dünya insanlarına, bəşəriyyətə şücaətin dərsini verib. Nəinki məzlumiyyəti ilə özün düşmən müqabilində aciz görsədib. Onun məzlumiyyəti insanlara şücaət dərsidir. Onun məzlumiyyəti insanlara namus dərsidir. Onun məzlumiyyəti insanlara iffət və həya dərsidir. Necə ola bilər ki, bir dənə xanım dünyada heç bir imamət məsuliyyəti olmuyor, amma imamətin yaşamağının bir hissəsin, məktəb-i risaləti Peyğəmbərin yaşamağının bir hissəsin Allah onun ixtiyarına qoyur. Allah onun ixtiyarına qoyur. Həzrəti Məsumə Səlamullah əleyha, Həzrəti İmam Rıza əleyhissalamın tarixində özünə məxsus böyük bir yer alıb. Ki İmam Sadiq əleyhissalamdan əyinmədən barəsində ziyarətnamə nazil olub, deyilib. Həzrəti Zeynəb Səlamullah əleyha, İmam Hüseyn əleyhissalamın şəhadəti ilə bahəm, İmam Səccad əleyhissalamın imamətində Allah Həzrəti Zeynəbə xüsusi yol, rol verib, xüsusi yol qoyub. Ki bu, hər adam bu böyük bir fəzilətə sahib ola bilmir. Gələ, bir dənə məsciddə insan bir xuddam olur, nə qədər fəzilətə malik olur. Həzrəti Rəsulullah Muhammed Əl-Mustafa sallallahu aleyhi və aleyhi və sallam zamanında bir nəfər ki belə çox idi, ya mən elə birin deyirəm ki Həzrəti Peyğəmbər zamanında məscidin xadimi olmuşdu. Peyğəmbər onun barəsində həmişə dua eləyərdi. Peyğəmbər onun barəsində insanlara ulğu olaraq, onun nümunə olaraq çəkirdi. Ki bir məscid xidmətçisi idi, bir məscid xadimi idi. Allahın evində iş görərdi, Allahın evində xidmət eləyərdi. İndi gələsən Quran məktəbi, tədris-i ilahi, məktəb-i ilahinin yolunda Allah insana bir həyat verə. Baxın, Allah bir insana dəyər verməsə, heç vaxt onu öz yolunda əhli mübariz qərar verməz. Allah bir insana qiymət verməsə, heç vaxt onu öz yolunun mübarizlərindən eləməz. Hər hansı bir işdə Allah sənə dəyər verib ki, yolunda mübarizə əhli olmuşsan, gücün və qüdrətin müqabilində, həddində və hüdudunda. Allah insana nə qədər fəzilət verə, nə fəzilətin danışasın ki, Allah onu öz yolunda, məktəbinin yaşamağının bir hissəsində, onun da həyatın ayrı bu hissəsində. Görürsən, bir nəfər gəlir bir idarədə, müəssisədə bir rəhbər olur. Öz sevdiklərinə, yaxınlarına, hörmət qoyduqlarına, əhli əyalına, qohumuna, əqrəbəsinə o işdən neynir? Kənarında bir iş verir. O işin nəznində, o işin sayəsində ona bir iş tapışırır ki, sən də bu işləri icra elə. İndi ola məktəbin sahibi Allah, nazir olan kişi Həzrəti Rəsulullah, şəhid olan kişi Həzrəti İmam Hüseyn, belə bir məktəbin yolunda Allah bunların risalətinin, təbliğatın bir dənə xanımın ixtiyarına qoya. Özdən nə qədər ürək yandırıcı bir həyat yaşayasan, Allah hər adamın ixtiyarında belə bir məsuliyyəti, vəzifəni qoymaz. Və Həzrəti İmam Hüseyn əleyhissalamın səhv eləmirəmsə zamanında olur, gəlir bir nəfər Həzrəti İmam Hüseyn ağanın qapısını döyür. Əlbəttə İmam Hüseyn ağanın qapısından qabaq birinci
ikinci xəlifənin qapısını döyür. Həmişə kimi əli boş qaytarır. Deyir ki, amma sənə bir dənə qapı görsədim, o qapını döyərsən, istədiklərin orada var. Bu döydüyün qapıdan da çox şeylər verərlər sənə. Gəlir, Həzrət-i İmam Hüseyin ağanın qapısında durur. Həzrət Əmir Əl-Müminin barəsində bir dənə mədh oxuyur. Mədhiyyə deyir. Tərif edir Həzrət Əli. İmam Hüseyin ağa deyir, qayıdır evə, mübarək göz yaşları tökülür üzünə. Tamamı evin, ailənin hamısını deyir ki, gəlin yığışın bura. Ki bir nəfər qapı ağzında bizim barəmizdə çox gözəl mərifətə malikdir, bizi tərif edir. Atam Əmir Əl-Müminin haqqında düz mərifətə qaildir. Etiqadı düzdür bu kişinin barəsində. Kimin nəyə gücü çatır, qoysun ortaya, bunun haqqını ödəyə bilmərik, amma heç olmaya verək. Deyir, kimin nəyə gücü çatır, gətirir, İmam Hüseyin Əleyhisselama verir, İmam Hüseyin Əleyhisselam götürür, qapı arxasından verir bu sailə, bu miskinə. Görür ki, İmam Hüseyin ağa biraz yüksəkdən ağlayır. Deyir, yəbnə Rəsulullah, canım sənə qurban olsun, sən niyə ağlayırsan? Deyir ki, elə bir haqqımızda mədhiyyə oxumusan, mən heç bilmirəm onun haqqını necə əda eləyəm, amma evdə əlim də çatan, gücüm də çatan budur. Deyir, orada bir söz deyir ki, Allah bilir öz risalətin kimin evində yaşatsın, kimin öhdəçiliyinə qoysun. Allah bilir bunlar nə şəxsiyyətə malikdir. Allah hər adama risalətin təhvil verməz. Baxın, bizim o özümüzün, dünya görüşümüzün azlığı, bizim o Allah ömrünə bərəkət versin. Ayətullah Misbah Yəzdinin sözü ilə deyim də, cəhan binimizin, dünyaya baxışımızın zəifliyinin azlığı deyir. Görürsən, bir dənə işi bəzi insanların öhdəsinə qoyursan, sonra o işi elə bir formada yerinə yetirirlər. Onlar səhər Allahın yolunda gördüyü işlərin düşmənçiliyinə səbəb olurlar. İş bilməməzlik və vəzifə tanımamaqlıq. Bu Allahın özüdür, ya öz məktəbin Allah yaxşı tanıyır kimlərə həval eləməlidirlər. Həzrəti Zeynəbin barəsində bir dənə söz demək olar ki, Həzrəti Zeynəb Allah məktəbinin, Allahın şəriyyətinin, Allahın qanununun, Allahın risalətinin təbliğatçısı və Allah o işlərin məsuliyyətini Həzrəti Zeynəbə verib. Və Həzrəti Zeynəbin ilə ad qoyulma tarixi də bunların barəsində bəsdir ki, Allaha özü Həzrəti Cəbrəil Peyğəmbərə dedi ki, Allah istəyir bu xanımın adın sənə ziynət qoysun. Baxın, Həzrəti İmam Sadiq əleyhissalam deyir, hər bir möminin salih əməli bizə ziynətdir. Amma indi o ziynəti əbədən yaşaya ya müvəqqətən. Daimi o ziynəti saxlaya bilə. Hər bir İmam Sadiq əleyhissalam deyir ki, salih əməl bizim ziynətimizdir. Amma indi kim o ziynəti saxlayır, ya saxlamır? Kim nə qədər o ziynətlə yaşayır? Xoş o insanların halına ki, Həzrət İmam Sadiq əleyhissalama dünya boyunca ziynət olur. İmam Sadiq də axirətdə onun ziynəti olar. Qəbrinin, məhşərinin, qiyamətinin, siratının hamısının da onun da ziynəti Həzrət İmam Hüseyin olar, Həzrət İmam Sadiq olar. Amma müvəqqəti hər kəsdə bəzən müvəqqəti, nə qədər salih insanlar olub, dünyada bir növ, bir müddət salihliklə yaşayıblar, sonradan zəlalətə mürtəkib olublar. Amma Həzrəti Cəbrəil Peyğəmbərə dedi ki, ya Rəsul, Allahın sənə səlamı var və deyir o dünyaya gələn körpənin adın özünə ziynət qoy, atasına ziynət qoy. Allah ona özü ad verib ki, Peyğəmbərə ziynət ola. Bu elə kifayət eləyər ki, bir insan ki, Peyğəmbərə ziynət ola, bəsdir bunun fəziləti barəsində. Baxın, Həzrəti Rəsulullah Muhammed Əl-Mustafa sallallahu aleyhi və aleyhi və sallam. Ki Həzrəti Əmir Əl-Müminlə dedi ki, əmoğlu, Allah təbarək və teala istədi ki, bu uşağın adın sənə ziynət qoyum. Yəni, bizim hamımıza bir ziynətdir. Allahın məktəbinə ziynətdir, ərşə ziynətdir, yer əhlinə ziynətdir, göy əhlinə ziynətdir, mələikiyə ziynətdir. Belə bir fəzilətə mələikə həsəd aparar. Dedi, bu Allahın bu xanıma qoyduğu addır. Allah buna böyük bir məqam verib. Allah buna böyük bir fəzilət verib ki, hər nə qədər fəzilət desən barəsində az olar və onun fəzilətin əhatə eləyəcək sözümüz yoxdur biz deyək. Həzrəti Zeynəbin İmam Sadiq əleyhissalamın sözü ilə ki, həya və ismət məktəbinin ki, banisidir və qurucusudur.
Görəsən iffətli olmaq nə qədər önəmli bir məsələdir? Nə qədər dəyərli bir məsələdir? Bayaq bir məsələ dedim, bir dənə hədis var, görüm hara yazmışam, onu oxuyacağım. Əl-iffətu əfsalul futuvvə. İmam Sadiq əleyhissalam buyurur ki, əl-iffətu əfsalul futuvvə. İffətli olmaq, futuvvə, belə deyim də, cavan mərdilikdən, şücaətdən, dəyanətdən üstün bir məqamdır. Yəni, insanın iffəti olmasa o cür şücaətli ola bilməz. İnsan, görsən bir nəfərin şəxsiyyəti var, şücaəti var, dəyanəti var, namusu var, bil ki, iffəti var. Həzrət-i İmam Sadiq əleyhissalam deyir, kim iffətin qorumasa, Allah ona heç yanında dəyər verməz. Və iffətsiz insanlar nəinki ahirətdə bilinər, dünya əhli onların necə rüsvay olduğunu görənlər. Kimi nəfərin ki, iffəti yoxdur. O Peyğəmbər dedi ya, ümmətim iki şeydən cəhənnəm əhli olarlar. Bir qarnından, bir də eyib yerindən. Ki, əgər bunları qorusalar, mən onlara zaminəm ki, behişdə gedəcəklər. Əgər bu ikisinə sahib olsalar. Bu ikisinə. Başqa hədisdə deyir imam, Əl-iffətu rəsu kulli xeyr. İffət bütün xeyrətin, xeyirlərin, yaxşılıqların rəsidir, başıdır. Tamamı xeyrətin başı və ağası, sərvəri insanın iffətli olmağıdır. Bir nəfər iffəti yoxdur, sədəqə eləyir. Nə faydası? İffətsiz adam qazandığı pulun hardan gəlir, bəlli məsələdir. Nə faydası bunun yolda məsələn? Görürsən, iffətsiz adamlar bir ildə hər işlə məşğul olurlar, Ramazan ayında iftar süfrəsi açırlar. Kim qəbul eləsin bunu? Kim qəbul eləsin bunu? Yaradan, yaradan belə insanlardan əməl qəbul eləmir. İnsanların həya çərçivəsində, həya pərdəsində Allah insanlardan istədiklərin, verdiklərin qəbul eləyir. Allah hər adamın hər şeyin qəbul eləmir ki. Deyir, bir nəfər gəldi Rəsulullah zamanında, dedi ki, ya Rəsulullah, bir dənə sözüm var sənə. Deyir, çox belə söz deyəndə belə şücaətlə söz deyirdi. Dedi, işidirəm, filanı, buyur. Dedi, ya Rəsulullah, istəyirəm zina eləyəm. Deyir, sahabələrdən bir neçəsi çox qəzəbləndi, hətta bəziləri qılıncını çəkdi, qınından çıxartdı. Peyğəmbər dedi, dəyməyin, işiniz olmasın onunla. Deyir, Peyğəmbər onu ədəb ərkənlə otuzdurdu yanında, dedi ki, zina eləmək istəyirsən, gəl mən sənə bir neçə dənə sual verəcəm. Əgər qəbul eləsən, ondan sonra get zina elə. Dedi, bu zina elədiyin tərəf müqabilin bir xanımdır, dedi, bəli, ya Rəsulallah. Dedi ki, onda kimlərsə istəyər məhrəminlə zina eləsinlər, razısan, dedi, xeyr. Dedi, ya Rəsulallah, gözümlə zina eləmək istəyirəm. Dedi, məhrəminə kimisə baxmağına razısan, dedi, xeyr, ya Rəsulallah. Dedi, sən, əgər, bax, o Həzrət Əldən bir dənə hədis var, ha? Həzrət İmam Sadiq ələsəmlə Rifu ənin nisa ənin nas Rifu ənin nisa ən nas tərifu nisa əkum. Cəmahatın namusundan gözünüzü çəkin ki Allah öz namusunuzu qorusun. Rifu ənin nas ənin nisa ən nas tərifu nisa əkum. Gözünüzü cəmahatın namusundan qoruyun, Allah sizin namusunuzu qoruyacaq. Kərbala meydanında Həzrət İmam Hüseyin ağa şəhid olandan sonra o qədər insanlar əsir düşdülər. Kim onların namusu barəsində tarixdə bir kəlmə söz deyə bilib? Özdə bu qədər zülmünə, özdə bu qədər təcavüzə məruz qalmaqla heç kim onu tarixdə qələmə ala bilməyib. Var tarixdə bir şey, namusuna ləkə gətirəcək kimsə iş görə bildi, görə bilmədi. Rifvənin Nisa-in nas, cəmatın qadınlarından gözünüzü qoruyun. Təif nisa-əkum. Allah da qorusun sizin namusunuzu. Həzrəti Zeynəb, İmam Sadiq əleyhissalam deyir, iffət və həya məktəbinin banisidir. Allah, Muhammed Ali Muhammed hürmətinə xatir, bu məktəbdə bizi müvəffəq o müəyyəd elə. Allah, bu dediyimiz işlərə ki, mürtəkib olmuşuqsa, Həzrəti Zeynəbin bu gecəki ərşin qapıları açıqdır. Həzrəti Zeynəbin məqamı mənzilətinə xatir günahlarımızı əff elə. Allah Muhammed Ali Muhammed hürmətinə xatir. Aqibətimizi xətmi bir xeyr elə. Allah müşküllərimizi, həl hazətlərimizi rəva elə. Allah Muhammed Ali Muhammed hürmətinə xatir. Aqibətimizi xətmi bir xeyr elə. Allah dünya müsəlmanların bir-birinə qarşı rauf mehriban qərar ver. Allah Muhammed Ali Muhammed hürmətinə xatir. Dünya və ahirətimizi abad elə. Allah Muhammed Ali Muhammed hürmətinə xatir.
Bizi dünyadan tövbesiz ve Kur'ansız qəbr evine aparma. Amin. Allah qəbrin əvvəl gecəsi qəbrimizin nuri Hüseyn'dən münəvvər elə. Amin. Allah amin deyən dilləri qəbr-i qiyamətdə lal qərar vermə. Amin. Allah ziyarət və şəfaət Həzrəti Zeynəbi bizlərə lütf elə. Amin. Allah öz məktəbində bizi sabit qədəm olanlardan qərar ver. Amin. Allah Qarabağ torpaqları ilə bahəm dünyanın harasında işğal olunmuş müsəlman torpaqları var tezliklə azad elə. Amin. Allah müsəlmanların nüsrətin əllərindən alma. Amin. Allah Həzrət-i Məmzaman ağanı yerin göyün bəlasından hifz elə. Amin. Zuhurun təcil elə. Amin. İmam Zaman sahəsində rəhbar müəzzəm və sail mərazi hifz elə. Amin. Allah tərəfdarlara müvəffəq düşmənlərin xar elə. Allah Muhammed Ali Muhammed hürmetine xatır İslam'ın bayrağını ümumi dünyada bərqərar elə. Amin. Allah bizə rəhm eləməyənləri bizə müsəllət qərar vermə. Amin. Allah maddi və mənəvi hər kimin bu yolda nə xidmət olub Allah xidmətlərin qəbul elə. Amin. Allah hər kim nə dərdi ilə Həzrəti Zeynəbin qapısında bu məclisində əl açdı Allah dərdlərinə Həzrəti Zeynəb hürmetine xatır dərman elə. Amin. Məxsus xəstələrimiz var Həzrəti İmam Səccad əlləri ilə şifaya acil. İnayət elə, amin. Övladı olmayanlara körpə rüqəyyərləri ilə övlad əta elə, amin. Övladı olanların övladların salihlərdən qərar ver, amin. Allah aqibətimizi xətmi bir xeyr elə, amin. Allah dərgahına qalxan əlləri naümid geri qaytarma, amin. Allah iffət o ismətimizi əlimizdən alma. Amin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu, salavat zikrini.